organizador TV Tebrik ediyor Kurban Bey. Önemli isterim soruşan Kurban Bey icra kapasitesi üzülüyor kalır mı yoksa necə? Kalır. Ve Kurban Bey sizden istavuşmak istedim. Tahir Gözel Qarabağ rəhbərliyi oyun açılan vermişdi ki, bizim de şərtler istedim dinleyelim. Yani necə olacaq, işinizi devam ettirirsiniz və köməkçilər davranır. Kurban Qarabağda kalır, məşqini devam edəcək. Və bilirsiniz ki, baza komanda Qarabağ olacaq. Və milli nəsil oyuncular Qarabağdadır. Ona görə o Qarabağda kalıp məşqini devam edəcək. Və Premier Liganda bütün klublarla sıx işləyəcək. Mən düşünürəm ki, bu işin xeyrinə olacaq. Çox müzakirə oldu və yetkinliklə qərar qəbul olundu İdra Komitəsindən ki, o Qarabağda qalsın. Müqavilə müddəti növbəti seçmə siklinin axırına qədərdir, nəzərdə tutulub, yoxsa necə? Biz artıq proqram şəklində bunu həyata keçirdik. Biz xaricilər gələndə bir cikl qoyurduq ki, hər cikla bir məşqi yenilir. Bugün mən sizə açıq deyirəm, bunu bilməlisiniz. Bu ciklımız ən azı 6 ildə olacaq. 20-ci il, 22-ci il və 24-cü il. Bu böyük bir prosesdir, hazırlıq prosesidir. Biz düşünürük ki, bir sistem qurulmalıdır. Qurban müəllimin qarşısında məsələ qoymuşuq ki, artıq bütün oyuncuların hazırlıq sistemi bir mərkəzdən, Premier Liganın bütün oyuncuları bir mərkəzdən AFFA tərəfindən yönəldir. Onu hazırlıq prosesi bilinən hansı vahid sistemlə hazırlıq geçsin və o yəqin ki, yaxşı nəticələr olacaq.